Сегодня наша компания «Автокапитал», генеральное представительство «Daimler AG» в Азербайджане и наши дилеры UEI Transport и компания «Автостар Кавказ» проводят для потенциальных клиентов тест-драйв ивент. На очень интересном треке, предоставленные нашими партнерами компании «Бакубас», наши клиенты смогут оценить по достоинству наши автомобили, особенно в экстремальных условиях. Они смогут проверить на скользких поверхностях, как работают системы ABS, ASR и системы ESP. Arzu edirik ki şəhərimizin bütün küçələrinin Mercedes-Benzlər bəzəsin. Ən öncə də Mercedes avtobuslarımız olsa daha gözəl olar. Bugündən daha da bizim hörmətimiz artdı. Təşkilatçılığımıza görə sizə minnətdarım bildirirəm. Bugünkü tədbirdən təəssüratım çox gözəldir. Avtomobillərdən çox razı qaldıq və tədbir zamanı avtomobilin salonun genişliyi və komfortu bizləri çox məmnun etdi. Böyük ailələr və yürüyüş zamanı kooperativ işlərlə məşğul olmaq üçün gözəl şərait var. Компания «Автокапитал» выражает благодарность нашим клиентам, которые приняли наше предложение и пришли на наш ивент, и желает всем интересного тест-драйва.